2000-ci illərin əvvəllərində INS telekanalı rayonlara müxbir axtarırdı. Müsabiqə elan etmişdilər. Mən də getmişdim. 10 nəfər tələbədən 2 adam seçdilər. Mən və bir qız. Dedilər, gelin, nahar edin. Sonra Milşan müəllim özü şəxsən sizlə danışacaq. Getdik INS-in kuxunasına. Elə oldu ki, mən yemək götürərkən Mirşahin müəllim mənim qarşıma düşdü. Və bu an mən yemək paylayan ilə Mirşahin müəllimin arasında olan dialoga qulaq şahidi oldum. Aşbaz soruşdu, Mirşahin müəllim, xlebzavod yoxsa qara çörək? Mirşahin əsəbi tonda poxzavod çörək dedi. Padnosu kənara qoyub çıxıb getdim. Heç müəllimlə görüşmədim.